İki ay müddətində Salam Sinemanın yerləşdiyi binada fəaliyyət göstərməsinə müdaxilə edilməyəcək. Bu barədə Salam Sinemanın Facebook səhifəsində məlumat verilib. Təşəbbüs qrupumuz Azərbaycan Respublikası Gənclər Fondu tərəfindən görüşə dəvət edilib və onlara bildirilib ki, binanın tarixi abidələr siyahısına salınması üzərində işlər aparılır. Bina sökülməyəcək deyə məlumatda qeyd olunur. Təhsil Nazirliyi rəhbərliyinin tapşırığı ilə Azneft meydanı yaxınlığındakı keçiddə popkorn satan gənc tapılıb. Bu barədə Nazirliyin İctimaiyyətlə Əlaqələr sektorunun müdiri Cəsarət Valihov bildirib. O qeyd edib ki, Seyfullayev İsrafil Vüqaroğlu 2002-ci ilin noyabrında Biləsuvar rayonunun Günəşli kəndində anadan olub. Onun 17 yaşı var, 2017-ci ildə 9-cu sinifi icbari təhsil mərhələsini bitirib. Hazırda təhsil almır, Binəqədidə yaşayır. Əmək məcəlləsi 15 yaşından sonra işləmək hüququ verir. İsrafilin arzusuna uyğun olaraq peşə məktəbinə qəbul olunması üçün ona təklif ediləcək. Qeyd edək ki, bir neçə gündür Aznet meydanının yaxınlığındakı keçiddə popkorn satan gənclə bağlı geniş müzakirələr aparılır. Buna Milli Məclisin deputatı Rasim Musabəyovun həmin gəncin keçiddə popkorn satmasına etiraz etməsi səbəb olub. Milli Məclisin deputatı Aydın Mirzəzadə həmkarı Rasim Musabəyovun Azneft meydanındakı yeraltı keçiddə uşağın popkorn satması ilə bağlı etdiyi etirazlara münasibət bildirib. Millət vəkili sosial şəbəkədən paylaşdığı yazıda bu məsələdən çox təsirləndiyini vurguluyub. O uşağı oradan aparatı ilə çıxartmaq yox, ona paltar və məktəb ləvazimatı alıb məktəbə yönləndirmək, ailəsinə isə iş tapmaqda kömək etmək lazım idi. Əgər valideynlərinin biri yox idisə və ya işləmək qabiliyyəti yoxdursa, o ailəyə sosial yardım verilməsinə nail olmaq lazım idi. Bütün bunlardan əvvəlsə yaxınlaşıb uşaqdan popkorn almaq lazım idi ki, verdiyimiz puldan ona həmin gün azacıq da olsa pul qalaydı. Qeyd edək ki, deputat Rasim Musabəyov Aznet meydan ərazisində yerləşən yeraltı keçiddə uşağın popkorn satmasına etiraz edərək azyaşlının vergidən yayındığını, ətrafı popkorn qoxusu bürüdüyünü bildirib. Nəticədə uşaq popkorn aparatı ilə birlikdə ərazidən çıxarılıb. Vəkil Elçin Sadıqov dünən, mayın 8-də həbsdə olan jurnalist Əfqan Muxtarlı ilə görüşünə şərait yaradılmadığını bildirir. Onun verdiyi məlumata görə, mayın 8-də saat 16:40-da 16 sayılı cəza çəkmə müəssisəsinə gələrək Əfqan Muxtarlı ilə görüşmək üçün sənədlərini təqdim edib. Əməkdaş bildirdi ki, rəisin işi var, birazdan buraxılışın üstünü yazacaq. Bir müddət keçəndən sonra bildirdilər ki, saat 16:30-dan sonra görüşə heç kəs buraxılmır. Elçin Sadıqov qeyd edib ki, əvvəllər saat 17:00-a qədər cəza çəkmə müəssisəsinə görüş üçün sərbəst girmək olurdu. Əvvəllər 5-10 dəqiqə ərzində görüş verirdilər, indi 1 saat gözlədib görüş mümkün deyil deyirlər, deyə vəkil vurğulayıb. Hələlik, vəkilin bu açıqlamasına pendensiyar xidmətdən münasibət öyrənmək mümkün olmayıb. Bir müddət öncə Əfqan Muxtarlının yaxınları onun səhhətində problemlər olduğunu açıqlamışdı. Jurnalist Əfqan Muxtarlı 2017-ci ilin mayın 29-da oturum izni aldığı Gürcüstandan zorla Azərbaycana gətirildiyini deyir. Keçmiş Səhiyyə Naziri Əli İnsanov 14 illik həbsindən sonra mediaya müsahibə verib. O, yeni müxalif siyasi partiya yaradacağını deyib və əvvəllər təmsil olunduğu, hazırki iqtidarın daxili və xarici siyasətini tənqid edib. Həmin müsahibəni təqdim edirik. Mənə mənəvi dəstək olmuş, mənim azadlığa çıxmağım üçün çalışmış bütün azərbaycanlılara təşəkkürümü bildirim. Bununla bağlı öz fəaliyyətlərində mənə dəstək olmuş bütün siyasi partiyanın liderlərinə, partiyadaşlarına, Azərbaycanda fəaliyyət göstərən bütün jurnalistlərə, hüquq müdafiə təşkilatlarına, mənim vəkillərimə və çox sayılı ölkədə və xaricdə yaşayan yaradan mənim həmkarlarıma dərin təşəkkürümü bildirim. Sualınıza gəldikdə, təbii ki, mən siyasətdən uzaqlaşmamışam. Güman edirəm, Reagan dəyirmanı dağıtdı, ancaq acı küləklər hələ də əsir. Azərbaycanda sərbəst fəaliyyət göstərmək, azadlıq demək olar ki, yox dərəcəsindədir. Mən həbsxanadan çıxandan dərhal sonra 4-5 maşın mənim evimin ətrafında növbə çəkirlər. Hətta onlar məni bir yana çıxanda, hətta qəbirsanlığa gedəndə belə müşahidə edir. Sonra mənimlə geri qayıdırlar və 24 saat müşahidədəyəm.
Yəni, faktiki ev dustaqlığında. Mənim yanıma gələn insanlar çağırılır, təhdid olunur, qorxudulur prokuraturada, polisdə və belə bir vəziyyətdə əlbəttə ki, mən geniş təmas qurmaq imkanım məhdudlaşır. Buna baxmayaraq, bizim Azərbaycanda mövcud olan qurumda mübarizə aparmaq əzmimizi sındıra bilmir. Odur ki, heç şübhə etmirəm ki, yaxın zamanlarda biz istədiyimiz siyasi qurumu yaratmalıyıq və mübarizəyə başlamalıyıq. Mübarizənin məqsədi Azərbaycanda insan azadlığı, insan haqlarının bərpa olunması, tapdanmış haqları insanlara qaytarmaq, ədalət ölkədə bərqərar olunması, ölkəmizi məcburi tərk etmiş çox dəyərli vətəndaşlarımızın ölkəyə qayıtması, həbsxanada olan bütün siyasi məhsulların azad olunması, şəhərlənib həbsxanaya salınmış çox dəyərli vətəndaşlarımızın azadlığa çıxması və s. Ən böyük yarzularımızdan biri Azərbaycan xalqına firavən həyat bəxş etməkdir. Azərbaycan sərvətləri ilə hər bir vətəndaşı varlı bir insana çevirə bilər. Margaret Thatcher deyirdi ki, varlı İngiliz vətəndaşı, varlı İngiltərə deməkdir. Mən cümun edirəm ki, biz buna nail ola bilərik. Bizim yaradacağımız siyasi qurum müxalif yönlü, qərb yönlü olacaq. Cümun edirəm, yaxın aylarda biz hazırlıq prosesini başa çatdırıb, yaradacağımız qurumu elan edəcəyik. Xalqlar Dostluğu Elşən Süleymanov 148 ünvanında məskunlaşan bir qrup məcburi köçkün və yerli əhali yolları bağlayaraq icra hakimiyyətini etiraz edərək prezidentdən və vitse-prezidentdən kömək istəyiblər. Onlar yaşadıqları vəziyyətdən, şəraitdən narazıdırlar. Həmin görüntüləri təqdim edirik. Bağlamaq deyirlər, qanundan kənardır. Bəziləri qorxur, çəkinir işini itirməklə. Görsüz bağlayırıq, şoferlərin işin qaydaları pozulur. Amma məcburuq qaydaları pozmağa ki, bizə baxsınlar. Biz kömək gözləyirik, xahiş edirəm. Mənim səsimi, dövlət başçısı, Mehriban xanım, bütün dövlət işində işləyən yaxşı məmurlardan xahiş edirəm, bizə kömək edir. Kömək edir. Bu qədər zamanda işinlən gedir, yolları kəsdir ki, bu düzgün deyil. Mən başa düşürəm, düzgün düşürəm, kimin yolunu kəsib verirəm sən. Amma biz kömək gözləyirik, başqa heç bir şey. Evlərə də bir dənə çəkdik şeyin olarsa, gəlməyəyik. İkinci xoş gəlmişsiniz, bala. İşığı vurum gəbə. Bura bizim hamamımız, tualetdir, ta üzümdən ilaq da. Hamam zadı, bax gör nə gündə yoldaşım xəstədir, özüm zəncirlan qaçqırıyam. Yəni bu balaca bir yerdə qaçır. Hə, hə, hə. Üçbaş ailəyik, oğlum. Üç başlıqda, üç nəfər. Üç nəfər, hə də işləyir, bağba kimi işləyir. Mən özüm də işsizəm, xala qurban. Gəlin, qızım. Bax, görürsən vəziyyətimizi. Deməyə ehtiyac yoxdur, bax, sudur. Çəkin onları, xahiş edirəm. Valla, bizim prezidentimə mən birinci təşəkkür edirəm, kommunalımızı verib. Amma ev cəhətdən biz əzab çəkirik. Ta bıçaq dirənib bura. 25 ildə tarcaya dözmüşük, dözmüşük. Bu da, məsələ gəlib çıxıb, bu da, belə də görürsən, xala qurban. Mən gələnlər səhər, hələ nöybazı gözgün. Biz də neçə ildir qaşqın gələndə bax bu binada məskunlaşmışıq. Vallah, billah, yaşaya bilmirik, həyatımızdan bezmişik. Uşaqlarımıza bizə yox, bizim övladlarımıza yazıqları gəlsin prezidentimizin. Yazıqı gəlsin bu balacalara, bax bu uşağa gələcəyin əsgəridir. Burada yeri cəmaat da yaşayır, qaçqın da yaşayır, hər rayondan yaşayırlar, hər bölgədən var burada. Bu hər bölgənin cəmaatını evlə, eşinlə təmin eləməlidir. Biz bu dövlətə inanırıq və dövlət də bizə gün ağlamalıdır. Bizə kömək istəyir yollardan. Xahiş edirik. Biz nə bildiyimizi eləyəcəksiniz? Biz yaşayış yeri istəyirik özümüzdə. Biz burdan bizə bildiriblər ki, yola çıxsanız pis olacaq. Biz qorxuruq. Kim deyib ki, sən? İcra hakimiyyətinə deyiblər ki, yola çıxmayın. Amma bizi qorxu içində heç bir televizor kanalına sözümüz deyə bilmirik, heç biri çəkmir. Ancaq tərifləsəyə bizi çəkəcəklər, tərifləməsəyə bizi çəkməyəcəklər. Bir dənə sizlərsiniz, biz sizə inanırıq, bizim sözümüzü çatdırın bütün Azərbaycan Respublikasına.